hakimiyyətin müxalif partiyasının rəhbərini Əl Əliyevi tutub türmədə büyün yatızdırırsınızsa, ay prezidentim, hansın qanundan danışım, ay bala mən sizə. Mən yeganə müxalif partiyadına Əl Əliyevi görmüşdüm böyrümüzdə. Bizi qarşıladı, bir biz adaları xoş xoşu silməsə, dinlədi bizə, ay oğul, niyə türmədədir büyün o? Ay bala, sana müxalifət dəmi lazımdır. Bugün Ali Məhkəmədə Tovuz işi üzrə həbs edilən şəxslərin məhkəmə prosesi keçirilib. Məhkəmə öncəki qərarı qüvvədə saxlayıb və həbs edilən 5 nəfərdən 4-ünün 7 il, 1-inin isə 8 il həbs cəzası alacağı yəqinləşdirilib. Həbs edilən şəxslərin valideyn və yaxınları Ali Məhkəmə önündə qərara etiraz ediblər və son ümidlərinin Avropa Məhkəməsi olduğunu bildiriblər. Təfərrüatlar video reportajda. Bugün baxıldı kassasiya şikayətlərinə. Kassasiya şikayətində biz bəraət tələb eləmişdik. Ali məhkəmə bizim kassasiya şikayətimizi təmin eləmədi. Hökmdə və qərarda ağırlaşdırıcı halları çıxardı. Ancaq ağırlaşdırıcı halları çıxarmasına baxmayaraq cəzanı dəyişdirmədən saxladı ki, bu da tamamilə qanunsuz və əsassızdır. Və bununla bağlı biz Avropa Məhkəməsinə müraciət etmək məcburiyyətindəyik. Dövlət səviyyətində, hörmətli prezidentim, ay prezidentim, dövlət səviyyəsində terora yardım edirsən Rusiya. Rusiya terror eləyən bir dövlətə yardım edirsən, ay oğul, ay bala. Yardım edirsiniz açıq səviyyəsində. Niyə adı terrorist qoyulmur onda? Niyə terrorist deyilmir onda? Yanından maddi sübut tapılmayan uşaqlara terror damğasını niyə vurursunuz, ay bala? Müsəlmanlar qırılırdı orada, ay oğul, onda dəstək verəydiniz. Yardım eləyəydiniz, nəinki belə tutub hamısını soxurdunuz. İndi niyə eləmirsən, ay oğul? Niyə terror eləyən Rusiya yardım eləyirsən, ay bala? Niyə oradan, şeydən, Ukraynadan qırılır vətən balaların, ay bala? Həmin balalar da Suriyada qırılırdı, dana. Müsəlman devlətiydi, ay bala. Həmin xristiyanlar qırırdı onları da. Ay bala, bunlar getmiyə daha, getmiyə də qoydu. Bak, geçsə də olardı. Bundan sonra nə etmək fikirlər? Ondan qoysa ancaq məhkəmələrimizdən Ali Məhkəmiyə qızım. Ali Məhkəmiyə qızım ki, Allah qoysa buraydı ki, Ali Ali Məhkəmə. Ali orqanlar 7 il işin üstündə durdular. 7 il, nədir, 11 dənə uşaq idi, 11-in 6 nəfərini buraxdılar. 6-sı indi buraxılıb azadlıqdadır. Endirdilər. Bu arada hər birinə, 8 il qalanlarına da 7 il iş veriblər qalanlarına da. Avropa Məhkəməsinə vermək fikrində. Verdik də vəkilimiz dedi, vermişik. Zaten bunlara əzab cəza veriləndə qızım ağır cinayətlərdə ki, ağır-ağır işkəncələr verildi onlara. Onlar zaten Avropa Məhkəməsinə vəkillərimiz müraciət eləmişdi. 80-90 gün aclığa oturdular, aclığa oturdular. Bunda haradasa hamısı müraciət eləmişdi burada. Bunu gözləmirdik, biz adını Allah qoysa dedilər, yox, Ali Məhkəmə. Qızım, zaten bilmirəm, yenə mən prezidentə müraciətimi eləyirəm. Ay prezidentim, nə məhkəmələrin var, nə hakimlərin var, ay bala. Hamısı şaxta taxtasının üstündə peşqada. Ay oğul, ay bala. Ay oğul, hər dəfə çığırmaqdan yorulmuşam. Ay oğul, nə olar belə hakimiyyət idarə eləmək olmaz. Belə qanunsuzluq olmaz. Ay bala, qanunsuzluq dünyanın başına alıb gedir. Ay oğul, bəsdir. Ay oğul, vətəndaşı bir belə aşağılatmaq olmaz. Ay bala, bəsdir. Ay oğul, bəsdir. Yazıq biz analar, yazıq doların balalar. Ay bala. Bir boyda binlə bax. Bir boyda binlə bax. Hamısı burada oturur. Ay bala. Hansı milyonerinsə binasıdır, ay oğul, boş-boş binalar, boş adamlar, ay bala. Kör Allah bunun bəlasını versin, qurbanım Samir Vladimir oğlunun yoldaşım, bir Allah sənin bəlanı versin. İndi güya ədalətli məhkəmə, ən ali məhkəmədir. Sən demə, qan içənlərin başında durun elə bu məhkəmədir. Allah sənin bəlanı versin, sənin əlqə iqtam aktı verilib. Sən bu iqtam aktın içində tanış oldun mu? Hansı kağın cinayətlərdə? Qanunsuzluqlar üstünə qanunsuzluq. Bir dəfə məhbus dindirilmədi, bir dəfə vəsadət qəbul olunmadı. Sənin Allah bəlanı versin, hansı ədalətli məhkəmə, istər dövlət ittihamçısı, deyər ədalətli məhkəmə olub. Yalansa sənin Allah balalarını öldürsün. Ağla məntiqə sığmaz maddələr, ağla məntiqə sığmaz cinayət işi. Yəni bu ölkədə bunlar acınacaqlı cinayət işi mən görməmişdim. Sənin Allah bəlanı versin. Bir dənə subuda getirilmiş iş yox. Nəyə qüvvədə saxlayacaq? Niyə görmürsən? Boğazını cıra-cıra gəlmiş. Ay prezident, bunların çizini gör. Ay Nete xanım, başında oturan əlin ayağı yer. Sənin orqanına gələn iqtam atdı. Oğul, basarsın Allah. Heç nə deyir. İndi hansı ki? Hansı ki o
cinayet işinin içinde ağırlaştırmış maddeleri, kanunsuz şekilde aparılmış yüngülleşme maddelerini kanuna uygun şekilde girdi otağa müşavir ile dəyişdi, bildi ki Avropaya gidəcək. Bildi ki Avropa məhkəməsində gidəcək, səhvlərini düzəltdilər. Yəni də belə deləsən, belə deləsən, bu işin harasından girsən, qanunsuzluq görünəcək. Zaten Avropaya gidəcək. Allah belalarını versin, Allah balalarını öldürsün. Hansı qanunla danışırsan, ay kızım, gecədəsədim. Bir belə respublikanın, bir belə hakimiyyətin, müxalif partiyasının rəhbərinə Əli Əliyevi tutup türmədə büyün yatızdırırsınsa, ay prezidentim, hansı qanunla danışım, ay bala mən sizə. Mən yeganə müxalif partiyadına Əli Əliyevi görmüşdüm böyrümüzdə. Bizi qarşıladı, biz adaları xoş-xoşun silməsə, dinlədi bizə, ay oğul, niyə türmədədir büyün o? Ay bala, sana müxalifət də mi lazımdır? Sana analar da mı lazımdır, ay bala? Sana vətəndaş da mı lazımdır? Ay oğul, ay bala, görmək istəmirsənsə, tələb eləyirəm ay bala səndən. Mən ananın balasını ver özünə, xarici devlətə keçək vətəndaşlıq təbliğ ey ay bala. Mən istəmirəm sənin vətəndaşın oğlum ay bala. Balalarımız da istəmir ay bala. Mən uşaqlar neyin ana? Sübutsuz, şahitsiz, günahsız, yalandan maddeler koyular, alim ağır cinayetler böyle, apeliyasiyası böyle. Sübut olur, hiç ne sübut olur, ne şahit yoktu, ne delil yoktu, hiç ne yoktu, boş boş neyle ağızlarını açıp hakimler hamısı, sübut olun, sübut olun, nerede sübut olun, sübut oladınız, ortalığa çıkardın. Geddil ne demekti, biz indi ağırdan elimizi üzdük. Apeliyasiyadan üzdük dediler, ali mahkeme, ali kanunlar, kararlar verir. Heç kimə tabi deyil, heç kimlə nə qorxmur, nə çəkinmir, özü müstəqildir, nə bilim, alidən bir alilik görmədik. Ailə kimdə fərqli nələrsə oldu? Fərqli heç nə də görmədik, nə gördük, həmən 7 il qaldı orada, biz gözlüyürdük. Biz gözlüyürdük. Ali məhkəmələr gəzdiyi o dəfə də çürürsən, yenə çürürmək istəyirəm. Məhkəmələr adlarına uyğun. Sağ olsun prezidentimi, elə adlarına uyğun söküb qovlar kızım. Mən gözə gözə, ağır cinayətlər, elə binası da özünə layiq, məhkəmələr də özünə layiq seçilir Ramzan. Ağır ağır, ağır ağır kızım. Oradan geldik apeliyasiya onun kimi, elə yaxşı dindirir, elə yaxşı hüzur verir, danışdırır, qulaq asır, eləyə eləyə, qılıqlıya qılıqlıya. Oradan da getirdik alim.
Ay Şahin müəllim, bu bina hası milyarderdir, milyarder isə tikib qoyduğu binadır. Ay bala, niyə buna oturanda başa düşmədin ki, o qəbrin altına gedirsiniz? Ay bala, bu qoca vaxtında sana bircə dəfə heç olmasa halal bir iş görürüm. Ay bala, ikinci məhkəmədir, birinci məhkəmədə geçmişik kızım. Məhkəmə qanunlarından, ali məhkəmə, Allah qoysa 10 dəqiqə çəkmədi. Babək Məhmətli gəlmədiyinə görə biz məhkəməni təxirə saldıq. Ay oğul, ay bala, bu analar 500-600 kilometr yoldan gəlir, ay bala. 500-600 kilometr toz dünyanın bir başıdır, ay bala. Müharibənin altında, ay oğul. Düşlər bularaq qəhrəman şəhərdir. Qəhrəmanlığımızı sən bizim gözümüzə mi soğursan, ay bala? Səhv eləmişik, ay bala, qəhrəman. Ay oğul, səhv eləmişik yəqin, ay bala. Qəhrəman şəhərdən gəlir, indi babək. Orada istədim, sual verəm, ay Şahin müəllim. Babək bir Məhməd Miami-dədir, Antalya-dadır. Şəxsi uşağından mı gəlməliydi bura? Abala, o sənin əlinin əsiri də altıdır, zonda da əsir də əsir. Bu əsiri sən gətirməlisən, özümü gəlməlidir, ay bala. Belə bir məhkəməni təxirə saldıq, ikinci məhkəmə gənə sürünürük. Geçmişik Əlin Ağıyevin yanına, qızım, məhkəmələr deyir zaten. Hamısı açıq-açığına derindi də gördük. Sifarişlidir bu Əlin Ağıyevin sifarişidir. Nə olar, ay bala, çıx sifarişi niyə elədiyini deyirəm bizə. Biz valideynlərə sifarişi nəyə görə elədiyini, qəsdi qərəzliyini nədir onu deyirəm bizə, ay bala. Biz gedək rahatlanaq, evlatlarımız istəməyək, ay bala. Razım, ay bala, məni, ay prezidentim, mən sana səlahiyyət vermirəm. Ay vice prezidentim, mən ana kim sən bana sana səlahiyyət vermirəm. Bu haribənin altında böyütmüşük, qrantların altında böyütdüyümüz evlatları. Büyün türbədə çürütməyə icazə vermirəm. Səhər görürəm, yayımların hamısı bir-birinə qarışıb. Ukraynada ailəm qarışıb, orada Azərbaycan uşaqları qalıb, ailələri qalıb. Ay bala, hamınıza müraciət edirəm. Burada qırılanlardan danışın, ay bala. Müharibəsiz qırılanlardan danışın, ay bala. Müharibəsiz ölən uşaqlarda yer çıxın, ay oğul. Ay oğul, Allah qələmiz. Yəni biz əl çəkən deyilik, Avropiya səhəri qoyun, elə əmimiz pata-pata getsin.